Yevlaqda 2 minik maşına toqquşub, bir nəfər dünyasını dəyişib. Hadisə Mingəçevir Bəramtəpə yolunun Yevlaqın Hürü Uşağı kəndindən keçən hissəsində qeydə alınıb. Zərbənin gücündən avtomobillər yararsız hala düşüb. Qəza nəticəsində 25 yaşlı Yevlaq sakini Fəxri Əlizadə dünyasını dəyişib. Hadisə zamanı daha 2 nəfər xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Hadisənin baş vermə səbəbləri araşdırılır. Şamxal Cəlloğlu, Cabir Məmmədov, Səs TV, Yevlaq.